Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Yeganə Şadlıq Sarayının yaxınlığında 10-cu mərtəbə, 17 mərtəbənin 10-cu mərtəbəsində 135 kvadratlıq tam təmirli, əşyalı, gözəl, təmir olunmuş bir mənzilimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram bu mənzil əşyalı. Baxın, evin içində nə varsa hamısı evin içində qalır. Gördüyünüz kimi, ayaq altı istiqol, ev işıqlı evdir, işıqlı açıq boylardan istifadə olunub. Gördüyünüz kimi, bura giriş hissəsidir. Bütün evdə nə varsa ətraflı çəkirəm. Baxın, bax evin içində qalır. Buradan girən kim birinci qonaq otağıdır. Və bu qonaq otağı da demək olar, bax burada nə varsa hamısı evin içində qalır. Tam təmiri ev sahibi özünə təmirlətdirdiyi bir mənzildir. Əşyalar da evin içində qalır. Yüngülvarı burada nə isə bəzi xaldeynlərcət bəzilərini götürəcəklər. Çox yəni elə əşya götürməyəcək yüngülvarı. Burada birbaşa da balkona çıxışdır. Balkon tam təmirli. Gördüyünüz kimi taşotka ilə açıq havalı. Ayaq altı parket. Çox gözəl təmir olunmuş bir mənzildir. 135 kvadratlıq əşyalı. Qapıları bağlı qapılardır. Baxın, burada nə varsa hamısı evin içində qalır, hörmətli izləyicilər. Gördüyünüz kimi. Buradan keçirik yenə geniş bir dəhlizə. Yenə də bura istipol, mətbəxtə istipol. Bir dəhlizin sağ tərəfində burada santar qovşağı. Gördüyünüz kimi, baxın, tam təmirli, özdə keyfiyyətli kafir metallardan istifadə olunub. Burada sanuzeldir. Duş kabinası, yuxarı asma tavan, oydatır. Hamısı gördüğünüz kimi nə varsa hamısı göz qabağında. Hörmətli izləyicilər, gördüyünüz kimi bax bu dəhlizdən də 2 dənə otaq burada, 3 otaqdır. Yəni 135 kvadratlıq, bir mətbəx burada. Üzr istəyirəm, bura bir yataq. Gördüyünüz kimi təmir qaydasında otaqları geniş, əlverişli. Burada yenə bir yataq otağı, hörmətli izləyicilər. Gördüyünüz kimi buranın da təmir qaydasında əşyalar nə varsa hamısının evsində qalır, hörmətli izləyicilər. Kondisionerdir. Burada yenə ikinci balkon, hörmətli izləyicilər. Bax, buranın da təmir qaydasında. Yenə qeyd edirəm. Mebellərdə sağlam vəziyyətləri, hörmətli izləyicilər. Yəni, dağılıb-doğulub, yəni qətiyyən dağıntısı yoxdur. Buradan da keçirik birbaşa mətbəxə daxil oluruq. Buradan da keçirik. Gördünüz ki, burada mətbəx, mətbəxi də geniş. Mətbəxdə, baxın, burada mətbəxi də sağlam vəziyyətdədir. Baxın, buradan bax, görürsünüz. Yəni, dağıntılar yoxdur. Ev həqiqətən çox belə səviyyəli evdir. Yəni, təmir də qaydasında. Burada bir artıq əşyalar yığmaq üçün. Baxın da burada belə kombizat belə şərait düzəldib, hörmətli izləyicilər. Bina, hörmətli izləyicilər, qazlı binadır. Sənədləri müqavilə iləndir. Bunda nəzərdə çatdırım. Amma qazı var binanın. Əsas ən önəmli bir qazın olmağı önəmlidir. Yəni, bunu nəzərdə çatdırım. Yenə qeyd edirəm, Yeganə Şadlıq Sarayının yolunun üstündədir, yola yaxındır, marşuta yaxındır, 135 kvadratlıq, 3 otaqlı, tam təmiri əşyalı bir mənzil satılır. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Hörmətli izləyicilər, əlavə də sosial əmlak, bina evi və mənzil bu kanala da daxil olun, orada sırf bina evləri qoyulacaq. Sosial əmlakın özündə isə demək ancaq həm həyət evləri, həm bina evləri qoyulacaq, mənzilləri qoyulacaq. Obri kanalda mütləq abunə olun. Sosial əmlak, bina evi və mənzil. Bu kanalda mütləq abunə olun. Bu evin start qiyməti 255.000 start qiyməti 135 kvadratlıq 255.000 manat. Əşyalı içə dolu satılır.
Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Kim alsa Allah xeyrin versin, hörmətli izləyicilər. Yenə də aşağı yer olacaq, hörmətli izləyicilər. Birbaşa sahibinə danışacaqsınız.